Blitzin hansı cavab olduğunu ondan yoxlayacağam. Görək necədir onun hansı cavablığı. Nəfəs 10 sual verirsən. Allah. Başlayaq. Məndə çoxdur. Sevgi. Məndə o yoxdur. Ümumiyyətlə. Kim? Məndə şirindir. Çox şirin. Nəfəs. Nəfəsin? Nəfəs şirin olur ki? Mən şirinim. Nəfəs şirindir. Məndə nəfəs şirindir. Məndə böyükdür. Ürəyim. Məndə yaxşı olur. Məndə yaxşı olmaz. Nə sizdir yaxşı olmaz? Sevmək. Anlayın. Doğru. Sevə bilmirsiniz. Sevirim. Sonra görürüm ki, sevmək. Yəni, onu yaxşı seçmək. Düzgün seçmirəm. Mən istəyirəm. Nə istəyirsiniz? Huzur istəyirəm. Ne? Huzur. Huzur istəyirəm. Huzur istəyirəm. Mənə maraqlıdır. Nə maraqlıdır? Sevdiyim insanın mənə qarşı istəyir. Hissiyyəmizi görürsünüz? Bəzən istəyirəm. Məndə çətindir. Yaşamaq. Yaşamaq çətindir. Niyə? Tək başına. Tək başına ayaq üstə qalmaq və dirənərək yaşamaq çətindir. Mənə lazımdır. Ana lazımdır, həmşə mənə. Yox. Yox, mən pula önəm verən insan deyiləm. Qazanırsınız və hətta bayanmıyor. Bəli, özüm qazanıram deyə heç macibiz olmamışam. Mən bacarmıram. Mən sevgisiz bacara bilmərəm. Mən onun həzz alıram. Asılmaz.